Ben bu kentin sakiniyim. Ahmetova Cemafer. Hansı kentte bura? Dördüş kentindeyim. Ben hep bu kentte doğulmuşam, boyatmışam, evlenmişim. İndi nevelerim var. 9 uşaq anasıyam da. Çok zahmetkeş, kimden de sorsan çok zahmetkeş. Çok halçayla, hele bir ki paltar toxumağla ben uşaqlarımı saxlamışam, atasız büyütmüşam. Tamaşnikler toxuyuruq, corablar toxuyuruq. Bu kentimizin en milli adetidir. Bunu benim kızlarım da bilir, benim gelinlerim de bilir. Belki neveler de toxumağı bacarır. Şimdi bunlar sizin kendinize ait naxışlardır yoksa? Bunlar bizim kendimize ait naxışlardır. Bunlardan başkaları da var. İstersen şekil de toxuyabilirik, boş da toxuyabilirik. Ne kesin istiyor biz onu bacarız. Bəs hansı rayonda olursunuz? Biz Quba rayonunun Ördüş kəndindəyik. Biz bu corabları toxuyuruq. Hələ bir ki, soyuqdan qorunmaq üçün də qışda çox giyirik bunları. Yayda istifadə eləmirik. Qışda istifadə eləyirik ki, ayaqlarımızda soyuq olmasın. Bəs gəlin, yəni misal üçün, cəhizə sədə verirdilər? Hə, bu şeydə, kətdə bu dəqiqə toxuyan çox az qalıb. Bu kətdə bir dənə toxuyan bizi, qızlardı gəlinlər. Toxuyuruq. Cihizlikdə toxudurlar bizə, cihiz verirlər kızlara. İndi kimin kızı şəhərə gedir, cihizlik üçün aparır, bəynəqlası üçün, xaynıqlası üçün, gərəkini. İndi burada hansı millət yaşayır? Burada ancaq hələ tat milləti. Çox vaxtda maldarlığına məşğuldurlar, daha da bir kətdə. Burada tat olur. İndi bu tat dilində bunların nəsə bir xüsusi adı var? Naxışı paypişi deyirlər. Paypişi. Bəs ümumiyyətsə, damaşnikin üçün söz var tat dilində? Tat dilində hələ biz də damaşnik deyirik. Hələ. Biraz uzunluğa corab deyirik. Corab deyirik. Tatçı şey, curub deyirik də, curub. Curub, aha. Sağ sağa.